Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Azərbaycanı tanıyaq və tanıdaq demək üçün Mən Azərbaycanlıyam Milli Bilik yarışması yenidən sizinlə birlikdədir. Yarışmamızın ikinci Respublika çempionatındayıq. Bugün sıra Qubadlı təmsilçilərindir. Bugün bura biliklərini sınamaq üçün gələn İntellektuallarımız həm də aid olduqları bölgəni, Qubadlını çempion tituluna çatdırmaq üçün cəhd göstərəcəklər. Oyun əsnasında gənclərimizin vətənimizlə bağlı nə dərəcədə məlumatlı olduqlarını hamımız görəcəyik. Ona görə biz bütün yarışma iştirakçılarımıza uğurlar arzulayırıq və demək istəyirik ki, əziz gənclər, həyəcanlanmayın, Fikrinizi birazdan səslənəcək suallarımızda cəmləşdirin, onları düzgün cavablandırın və qalib olun. İndi isə gəlin sizinlə yaxından tanış olaq. Beləliklə, tanışlıq. Sevil Həziyeva Məhəmmədəli Allahverdiyev Nərmin Quliyeva İlkin Rüstəmzadə Nəzrin Əlizadə Sona Balakişiyeva Ramin Ağayev Səma Qasımova Rövşən Mustafazadə Şura Hüseynxanova Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təbii ki, təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürünüzü bildirmək istəyirəm.
Gənclərimizə hədiyyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildirmək. Təşəkkürlərimiz bitdi. İndi isə hörmətli intellektuallarımız, sizə oyunumuzun, yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun zamanı, oyun əsnasında hər turun şərtləri haqqında mən sizə məlumat verəcəm. Amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanır və düzgün cavab verilirsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa və əlavə izahata ehtiyac yoxdursa, yoxdur. Elə isə diqqətli olun, seçim sualı səslənir. Sual belədir. Qubadlı rayonunun ərazisindən axan bu çayla eyni adlı fiziki coğrafi rayon da var. Haqqında danışdığımız bu çay hansıdır? Vaxt getdi. Məhəmməd Ali Allahverdiyev. Məhəmməd Ali, buyurun cavabınız. Həkəri. Həkəri. Düzdür. Həkəri. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Məhəmməd Ali Allahverdiyevdir. Buyurun. Məhəmməd Ali, xoş gördük. Uğurlar arzulayırıq sizə. Buyurun, özünüz haqqında məlumat. Mən Məhəmməd Allahverdiyev, 2002-ci ildə Sumqayıt şəhərində anada olmuşam. 2007-ci ildə Sumqayıt şəhərində 24 nömrəli tam orta məktəbdə daxil olmuşam. 2016-cı ildə Qubadlı rayonunda tam orta məktəbdə təhsilimi davam etdirirəm. Hal-hazırda 3-cü qrup hazırlaşıram. Boş vaxtlarımda dünya ədəbiyyatını mütaliə edirəm. Hobbilərimizə, yəni dostlarımla boş vaxt keçirməyi çox xoşlayıram. Dostlarınızla vaxt keçirirsiniz. O hobbi deyil, bu sadəcə boş vaxtınızı keçirməkdir, belə deyək. Və biz oyun turundayıq, oyun turumuzun qaydaları. 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan, Məhəmməd Ali, siz 3 mövzunu seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə auditoriyamıza müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa, gəlin keçək mövzu seçiminə. Buyurun. Tarix və etnografiya seçmək istəyirəm. Tarix və etnografiya. Məhəmməd Ali tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Gözəlliyinə və möhtəşəmliyinə görə Padşah şəhəri adlandırılan Manlı şəhəri hansı idi? Vaxt getsin. Getsin. Vaxt getdi. Məhəmməd Ali, vaxt bitdi, buyurun. Deyim. Buyurun. İzirtu. İzirtu. Qəbul edeyim cavabınızı? Bəli. Qəbul etdim. Biraz inamlı olun. Bu İzirtu şəhəri idi. Bəli, düzdür. Növbəti sual. 18-ci əsrin 50-ci illərində Urmiya xanlığının taxtacı uğrunda mübarizə aparan Kərim xan hansı tayfadan idi? Vaxt getdi. Kərim xan elə bu tayfanın adı ilə tanınırdı. Buyurun cavabınız. Zənd tayfası. Zənd tayfası deyirsiniz. Tamamilə doğrudur. Və üçüncü sual tarix və etnografiyadan. Sual belədir. 13-14-cü əsrlərin qovşağında Şəkini, Qarabağ, Muğan və Arranla birlikdə
Hülakülərin vəziri Fəzlullah Rəşidəddinin oğlu idarə edirdi. Bəs bu şəxs kim idi? Vaxt getdi. Fəzlullah Rəşidəddini tanıyırsınız da yəni. Onun oğlu. Vaxt bitti Məhəmməd Əli. Köməkdən istifadə edin, başqa. Köməkdən istifadə eləmək istəyirsiniz, haqqınızdır. Cabbarlı Nemət, Qubaxlı rayon Xanlıq kənd 1 saylı tam orta məktəbindən 11-ci sinif şagirdi. Mənim fikrimcə bu Cəlal. Nemətin fikrincə bu Cəlal idi. Qəbul edirəm, Cəlal. Bu Cəlal idi, düzdür. Çox sağ olun. Yəni olur, yadınızdan da çıxa bilər. Amma Məhəmməd Əli, tarix və etnografiyanı bitirdik və növbəti mövzuya keçid almalıyıq və bu mövzu... Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Məhəmməd Əli dil və ədəbiyyatı seçdi. Biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Dil və ədəbiyyat. Sual belədir. Qatarın sürəti getdikcə artırdı. Cümləsində... Üçüncü nöqtəyini söz birləşməsi ilə hansı cümlə üzvü ifadə olunmuşdur? Sual aydın oldu. Vaxt getdi. Qatarın sürəti getdikcə artır. Üçüncü nöqtəyini söz birləşməsi ilə hansı cümlə üzvü ifadə olunmuşdur? Məhəmməd Əli, vaxt bitdi. Təhlil edə bildiniz cümləni? Bəli. Və? Burada qatarın sürəti üçüncü nöqtəyini söz birləşməsidir. Mübtədadır. Mübtədadır. Bəli, bu mübtədadır. Düzdür. Növbəti sual. Ancaq sözü hansı köməkçi nit hissələrinə aid sözdür? Vaxt getdi. Bağlayıcı ədat. Bağlayıcı və ədat. Qəbul edim cavabınızı? Bəli, qəbul edim. Qəbul etdim. Bağlayıcı və ədat. Tamamilə doğrudur. Məhəmməd Əli, ədəbiyyatla aranız necədir? Yaxşı. Yaxşı? Baxaq. 1932-ci ildə yazılmış Gigantlar Ölkəsində adlı O Çirklər kitabının müəllifi kimdir? Vaxt getməsin. Buyurun. İbrahimov, Mirzə İbrahimov. Mirzə İbrahimov. Həqiqətən, sizin ədəbiyyatla aranız çox yaxşıdır. Mirzə İbrahimov, düzdür. Məhəmməd Əli, dil və ədəbiyyat mövzuda bitdi və üçüncü mövzuda, yəni mövzu seçimində diqqətli olun. Təxminən mən bilirəm hansı mövzunu seçəcəksiniz, amma yəni yoxlayaq. Ümumi mövzunu seçmək istəyirəm. Elə də bilirdim. Ümumi olsun. Məhəmməd Əli ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Aldım bir dənə, açdım min dənə. Bu tapmacanın açması nədir? Vaxt getdi. Aldım bir dənə, açdım min dənə. Bu tapmacanın açması nədir? Məhəmməd Əli tapmacadır. Nədir onun açması? Nardır, deyəsən, mən biləm. Deyəsən, nardır. Deyəsən, yox, nardır. Tamamilə doğrudur. Bakı metrosundan istifadə edirsiniz? Bəli. Onda bu sual sizin üçündür. Bakı metropolitenin avtovağzal stansiyası neçənci ildə istismara verilmişdi? Vaxt getdi. Yaxın illərdir. Onu da deyim ki, ipucu üçün deyim sizə ki, bu Bakı metropolitenin son, yəni, açıldırmışsınız. Ondan sonra olmuyor. Vaxt bitdi.
Buyurun Məhəmməd Əli. Deməli, avtovağzal stansiyası böyük piramida formasında və bugünə qədər avtovağzal stansiyasından sonra təzə açılan stansiyalarımız yoxdur. 2016. 2016. Hı-hı. Qəbul etdim sizin cavabınızı. Dediniz ki, 2016-cı ildə istismara verilib avtovağzal stansiyası. Siz 2017 də deyə bilərdiniz. Niyə demədiniz? 2017. Çünki görürəm, bu haqda dəqiq məlumatınız yoxdur. İş orasındadır ki, Məhəmməd Əli, 2017-ci ildə Bakı metropolitenində heç bir stansiya istismara verilməmişdi. Amma avtovağzal stansiyası 2016-cı ildə istismara verilmişdi, düzdür. Və çox həyəcanlı an, çünki biz gəlib çatdıq 9-cu suala. Sual belədir. 1982-ci ildə lentə alınmış Əzablı Yollar filmi hansı Azərbaycan xalq nağılının motivləri əsasında çəkilmişdi? Vaxt getdi. İki köməkiniz var. Narahat olmayın. Nağıllarla aranız necə? Tarih edin. Tarih edin. Deməli, Əzablı Yollar filmi var. Çox məhdur Azərbaycan nağılı. Mən inanmıram ki, elə bir uşaq var ki, o bu nağılı haqqında onun məlumatı olmasın, oxumasa da, yaxud da onun üçün oxumasınlar. Köməkdən istifadə eləmək istəyirəm. Kim? O xanım var. O xanım var, hə. Salam, mən Qubadlı rayon 3 saylı, şəhər 3 saylı tam orta məktəbin 9-cu sinif şagirdi, Qəhrəmanlı Aysel, cavab Məhəmməd nağılı. Aysel deyir ki, bu film Məlik Məmmədin nağılı, film, yəni bu xalq nağılının motivləri əsasında çəkilmişdi. Siz nə deyirsiniz? Məlik Məmməd yəqin düz deyir. Yəqin düz deyir. Bəlkə düz demir. Qəbul edirəm cavabınızı? Qəbul edirəm. Qəbul etdim. Sizə dərin təşəkkürlər və siz Məhəmməd Əlini finala apardınız. Bu Məlik Məmmədin nağılıdır. Məhəmməd Əli, təbrik edirəm sizi. Siz finaldasınız, buyurun. Finalda sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. 19-cu əsrin ikinci yarısında indiki Qubadlı rayonunun ərazisi hansı qəzanın tərkibində idi? Vaxt getdi. Sona Balakişiyeva. Sona xanım. Buyurun. Mənim fikrimcə bu Zəngəzur qəzasıdır. Fikriniz tamamilə doğrudur. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Sona Balakişiyevadır. Sona xanım, buyurun. Sona xanım, xoş gördük. Çox sağ olun. Sizə uğurlar arzulayırıq. Sağ olun. Həyəcanlısınız mı? Biraz. Biraz. Həyəcanlanmayın, fikirlərinizi cəmləşdirin. Və ilk öncə gəlin sizlə tanış olaq, buyurun. Balaşiyev Sona, 11-ci sinif şagirdiyəm. Qubadlı rayon Xocalan kənd tam orta məktəbində oxuyuram. 3-cü qrupa hazırlaşıram. Qısa və konkret. Bu qədər. Kim olmaq istəyirsiniz? İngilis dili müəlliməsi. İngilis dili müəlliməsi. Hal-hazır ki, dövr üçün İngilis dili səviyyəniz necədir? Orta. Gəlin, keçək mövzu seçiminə. Buyurun. Dil ədəbiyyat. Dil və ədəbiyyat olsun. Sona dil və ədəbiyyatı seçdi. Biz Sona ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Mühəndis Ramiz gələnləri qarşıladı cümləsində təyin nə ilə ifadə olunmuşdu? Vaxt getməsin. Buyurun. İsimlə mühəndis. Düzdür. Növbəti sual. Əvvəl düşün, sonra danış.
Bu nümunədə işlənən əvvəl və sonra sözləri hansı nit hissəsinə aiddir? Vaxt getdi. Əvvəl düşün, sonra danış. Əvvəl və sonra sözləri hansı nit hissəsinə aiddir? Sona xanım, buyurun. Zərf. Zərf. Tamamilə doğrudur. Və üçüncü sual. Xeyir və şər hekayəsi Nizami Gəncəvinin hansı poemasına aiddir? Vaxt getdi. Xeyir və şər hansı poemasına aiddir? O hekayəni kim danışır? Vaxt bitdi, buyurun. Yetdi gözəl. Yetdi gözəl. Poemadan bir parça deyə bilərsiniz bizə? Yox, deyəm mən. Xeyir və şər hekayəsi Nizami Gəncəvinin Yetdi gözəl poemasına aiddir. Bəli. Belə, dil və ədəbiyyat bitdi. Növbəti mövzu. Buyurun. Ümumi. Olsun. Sonra ümumi mövzunu seçdi və biz sonrayla ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Qədim zamanlardan türklər ona müqəddəs əşya kimi baxıblar. Bəzi mənbələrdə ona qolça deyə müraciət edilir. O, daha çox Dədə Qorqudun adı ilə bağlıdır. Söhbət nədən gedir? Vaxt getsin. Getsin. Vaxt getdi. Çabal bilirsinizsə, vaxtınız. Vaxt bitdi, cavabınız. Qopuz. Qopuz. Söhbət qopuzdan gedir. Bəli. Növbəti sual. Çox maraqlı, çox gözəl sualdır. Koroğlu metro stansiyasından Üzeyir Hacıbəylinin hansı operasından uvertüru səslənir? Vaxt getdi. Koroğlu operası. Onu qəbul eləyək onu cavab kimi? Elədim. Ay Sona xanım, Koroğlu metro stansiyasında Üzeyir Hacıbəylinin hansı operasından fragment səslənə bilər? Koroğlu. Bir uvertüra səslənir. Bu uvertüra Koroğlu operasının uverturasıdır. Bəli. Əslində siz bu suala düşünmədən cavab verməliydiniz. Koroğlu metro stansiyası, Koroğlu operası. Növbəti sual. İsmin hansı halında olan söz xəbər vəzifəsində iştirak edə bilmir? Bilmir. Cavab verim. Buyurun. Təsirlik. Təsirlik? Bu suala düşünmədən cavab verdiniz. Afərin. Təsirlik, bəli. Sona xanım, ümumi mövzunu seçdiniz ikinci mövzu olaraq. Bütün suallara cavab verdiniz. Və üçüncü mövzu? Tarix və etnografiya. Tarix və etnografiya. Sona tarix və etnografiyanı seçdi. Biz sonra ilə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Marağa rəsədxanası hansı dövlətin dövründə tikilmişdi? Vaxt getdi. Elxanilər ya da Hülakilər. Düzdür.
Növbəti sual. Atropatena ərazisində tapılan ən qədim pullar hansı hökmdarın adından kəsilmişdi? Makedoniyalı İskəndər. Makedoniyalı İskəndər deyirsiniz. Makedoniyalı İskəndər, düzdür. Və 9-cu sual. İki köməyiniz var. Sual belədir. 1504-cü ildə Səfəvi dövlətini tanıyan Osmanlı sultanı kim olmuşdu? Vaxt getdi. Bu 9-cu sualdır. Sizin iki köməyiniz var. Finalda, finala çıxa bilsəsiz, o köməklər sizə lazım olmayacaq. Ona görə elə iki köməkdən də istifadə edə bilərsiniz. Müraciət eləyir auditoriyamıza. Maşallah, görürsünüz. Kim? Bu qız, zəhbirsən. Hansı? Bu? Ağa Eva Ebro. Qubatlı rayon Muradxanlı Kənd Tam Orta Məktəbin 11-ci sinif şagirdiyəm. Mənim fikrimcə cavab İldırım Bəyazıd. Ebru'nun fikrincə bu İldırım Bayezid'dir. İkinci kömək haqqımdan da istifadə edə bilərəm. Yoxsa? Yəni, razılaşmırsın? Yox, o seçimcə. İstifadə etmək istəyirsiniz, eləyin. Amma mən əvvəlcədən sizdən soruşmalıyam. Siz yəni bu variantla razı deyilsiniz, razılaşmırsınız? Razı deyiləm. Razı deyilsiniz? Aha. Ebru xanım, təşəkkür edirik. Buyurun, əyləşin. Biz... İkinci dəfə zala müraciət edirik. Kim? Bu xanım. Bu xanım. Buyurun. Qubadlı rayon Xanlıq kənd bir sayılı tam orta məktəbin 11-ci sinif şagirdi Süleymanlı Təravət. Mən fikrimcə bu ikinci Bəyazitdir. İkinci Bəyazit. Təşəkkür edirik. Buyurun. Belə. Qəbul edirəm. Bu variantla razılaşırsınız deməli. Qəbul edirəm. Və cavabınız? İkinci Bəyazit. İkinci Bəyazit. Biz də qəbul elədik cavabınızı. Sona xanım, siz yaxşı ki, ikinci köməkdən istifadə elədiniz. Çünki bu hörmətli ikinci Bayezid sizi finala apardı. Bəli. Təbrik edirəm, buyurun. Siz də finaldasınız, finalda uğurlar sizə. Çox sağ olun, buyurun. Biz isə hörmətli tamaşaçılar keçirik növbəti seçim turumuza. Sual belədir. 19-cu əsrdə Azərbaycanda kəndli hərəkatının başçısı olmuş bu şəxs 1854-cü ildə Zəngəzur qəzasının indiki Qubadlı rayonunun Aşağı Mollu kəndində anadan olmuşdu. Onun igidliyindən bəhs edən Atları Yərliyin adlı bədii film çəkilmişdi. Haqqında danışdığımız bu xalq qəhrəmanı kimdir? Vaxt getdi. Səma Qasımova. Səma xanım, buyurun. Mənim fikrimcə bu qaçaq nəbidir. Bu qaçaq nəbidir, bəli. Əziz tamaşaçılar, növbəti iştirakçımız Səma Qasımovadır. Səma xanım, buyurun. Səma xanım, xoş gördük. Sağ olun. Necəsiz? Yaxşı, sağ olun. Hazırsınızmı yarışmamıza? Bəli. Sizə uğurlar arzulayırıq və gəlin tamaşaçılarımıza özünüz haqqında qısaca olaraq məlumat verin. Mən Qasımova Səma Azər qızı 2002-ci ildə 14 dekabr Bakı şəhərində anadan olmuşam. 2007-ci ildə Qubadlı rayonu Qaraçənd tam orta məktəbinə daxil olmuşam və hal-hazırda orada oxuyuram. Necənci sinifdə? 9-cu sinif şagirdiyəm. 9-cu sinif şagirdisiniz. Sizə bir də uğurlar və oyun turumuz haqqında məlumatınız var. Yəqin ki, 5 mövzumuz var. Onlardan birini indi biz seçməliyik. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Səma dil və ədəbiyyatı seçdi və biz Səma ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Şəhərdən dünən gəlmişəm cümləsində yer zərfliyi hansı nitq hissəsi ilə ifadə olunmuşdu? Vaxt getdim. Vaxt getməsin. Buyurun. İsimlə ifadə olunub. Hansı halda olan isim?
Çıxışlı halda olan isim. Tamamilə doğrudur. Növbəti sual. Torpağı duz basmış kəndlilər də köçüb getmişlər. Əli Vəliyevdən bir sitatdır. Bu tabesiz mürəkkəb cümlənin tərkib hissələri arasında hansı məna əlaqəsi işlənmişdir? Sual aydın oldu? Bəli. Vaxt getsin? Getsin. Vaxt getdi. Torpağı duz basmış, kəndlilər də köçüb getmişlər. Vaxt bitdi, Səma xanım. Buyurun. Məncə, səbəb-nəticə. Səbəb-nəticə deyirsiniz. Bizcə də belədir. Səbəb-nəticə əlaqəsi. Düzdür. Ədəbiyyatla necə daranız? Yaxşıdır? Pis deyil. Pis deyil. Ay üzə-üzə, çata-çat, narın üz, nə yaxşı-yaxşı təcnislərinin müəllifi kimdir? Vaxt getdi. Ay üzə-üzə. Çata-çat, narın üz, nə yaxşı-yaxşı təcnislərinin müəllifi kimdir? Təcnisləri adətən kimlər? Təcnisə kim müraciət edir? Kim müraciət edir adətən təcnisə? Bir şey yoxdur, kömək istəyirəm. Kömək istəyirsiniz. Yaxşı olsun kömək kim? Xanım. Qubadlı şəhər üçsaylı tam orta məktəbin 9-cu sinif şagirdi Qəhrəmanlı Aysel. Məncə bunun cavabı Aşıq Əli Əsgər. Aysel xanım deyir ki, bu sualın cavabı Aşıq Əli Əsgərdir. Bəli. Aşıq Əli Əsgər. Belə. Razı. Təşəkkür edirik. Düzdür. Özünüz də cavab verə bilərdiniz məncə. Amma nədənsə... Belə, bu mövzu bitdi, dil və ədəbiyyat mövzusu bitdi və növbəti mövzuya keçməliyik. Tarix, etnografiya. Tarix və etnografiya. Səma tarix və etnografiyanı seçdi, biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir, 18-ci əsrin ortalarında yaranmış bu xanlığın əhalisini Cavanşir, 24, 32-lər, Kəbirli, Ziyadoğlu, Baharlı, Kulanı kimi Türk tayfaları təşkil edirdi. Arazla Kürçay arasındakı ərazidə yerləşən bu xanlıq hansı idi? Vaxt getməsin, Qarabağ xanlığı. Qarabağ xanlığı deyirsiniz. Afərin, Qarabağ xanlığıdır, düzdür. Növbəti sual. 1784-cü ildə Azərbaycanın cənub torpaqlarına hücum edən Quba xanı kim idi? Fətəli xan. Bəli, bu Fətəli xan idi. Tarixlə yaxşı daranız. Və üçüncü sual. 1919-cu ilin fevralında Naxşıvan general qubernatorluğu yaradıldı. Bəs onun general qubernatoru kim təyin edildi? Bəhram Müzik. Kim? Bəhram bəy. Bəhram? Bəhram Naxşıvan Müzik. Qəbul elədim. Bəhram xan Naxçıvanski. Düzdür. Bəhram xan Naxçıvanski. Səma xanım, bu mövzu bitdi və üçüncü mövzu. Buyurun. Ümumi mövzu. Ümumi. Səma ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Bu məişət ləvazimatı odluğu olan, içi kömürlə doldurulan və çay üçün su qaynadılan metal cihaz və ya ocaq növüdür. Hamar, zolaqlı, naxışlı kimi növləri vardır. Bu əşyanın Azərbaycan Arkeologiya İnstitutunda saxlanan çox qədim növü də vardır. Bu hansı məişət əşyasıdır? Vaxt getməsin, samavar. Bu samavardır, bəli. Amma çox qəribədir ki, bu əşyanın Azərbaycan Arkeologiya İnstitutunda saxlanan çox qədim növü var. Amma onun dəqiq adı, yəni Azərbaycançada adı yoxdur. Samavar bu rus sözüdür. Yəni bizə Əslinə qalsa kökünü araşdırsaq, bu türk sözüdür. Yəni türkçədən gəlib ondan Samavar? Sonra. Bəli.
etimologiya... Etimologiya görə necə olur ki, bu tür sözüdür? Etimologiyaya görə, yəni Azərbaycan mənim demiş ki, əvvəllər biz bunu işlətmişik. Yəni, sam sözü suyu qaynatmaq mənasını verdiyinə görə biz bu sözü işlətmişik. Ondan sonra bildiyimiz kimi bizi işğallar edəndən sonra da bu dövlətlər, yəni Rusiya dövləti özünküləşdirmiş və sonra da öz sözü kimi təqdim etmişdi. Çox qəribə bir Amma hal-hazırda biz alınma sözlər içərisində götürürük. Alınma bunu. Sözüdür, çünki samavar, yəni iki sözdən ibarətdir. Sam varid, özü, bəli, şey, özü qaynanır. Bəli, Rusiyada belə mənim. Bəli, var, varid, sam, o, sam, belə. Amma bu məlumatı, bax, biz sizdən öyrəndik. Ona görə sizə çox dərin təşəkkürümüzü bildiririk. Növbəti sual. 2004-cü ildə Afinada keçirilmiş yay olimpiya oyunlarında ağası Məmmədov hansı idman növü üzrə bürünc medal qazanmışdı? Bax, belə bir sual. Vaxt getdi. İstəyirəm. Necə? Kömək haqqımı istəyirəm. Deməli, biz müraciət edirik auditoriyamıza. Təbii ki, kim kömək eləsin sizə? Bu bəy. Bu bəy. Bu bəy, buyurun. Qubadlı şəhər üçsaylı tam orta məktəbin 9-cu sinif şagirdi Qurbanlı Bəhruz. Məncə bu boks. Bəhruz deyir ki, bu idman növü boksdur. Qəbul Fikirləşmirəm. Qəbul eləmirsiniz. Ya da qəbul eləyərim. Yəni, oğlanlar daha çox idmanla maraqlandıqlarına görə götürür. Hansı cavabınızı qəbul edeyim? Səma xanım, Bəhruz deyir ki, bu boksdur. Razılaşırsınız? Razılaşır. Razılaşırsınız. Biz də qəbul elədik. Bəhruz, təşəkkürlər sizə. Buyurun. Səma xanım, 2004-cü ildə Afinada keçirilmiş yay olimpiya oyunlarında ağası Məmmədov bürünc medal qazanıb, boks üzrə, bəli. İndi sizdən bir söz soruşum. Bəs Bəhruz gəlib sizə kömək elədi, boks dedi. Siz də dediniz ki, mən qəbul eləmirəm. Əvvəlcə başqa idmanı növü çəkmişdim, amma sonra düşündüm ki, oğlanlar daha çox idmanı maraqlandıqlarına görə Yox, siz fikirləşirdiniz, niyə cavab vermədiniz özünüz? Bəs köməyə müraciət elədiniz auditoriyaya. Dəqiqləşmək. 9-cu sual, o da ümumi mövzunun 3-cü sualıdır. Şəkilli sualdır, məncə biləcəksiniz. Çünki bu, sizin bölgədə də çox istifadə olunan bir təamdır, belə deyək. Deməli, şəkilli sualdır və sual belədir. Şəkildə gördüyünüz Azərbaycanın qərb rayonlarında geniş istifadə olunan Süd məhsuludur. Hazırlamaq üçün qatıq və ayranı torbada qatlaşana da süzürlər. Sonra ona duz vuraraq xəmir kimi yoğurub yumrulayır və qurudurlar. İstifadə zamanı isti su ilə məhlul halına salınır. Bu nədir? Vaxt getdi. İpucu üçün deyim ki, xəngərin üzərinə dökürlər. Və yiyirlər. Yuxuda oxşur, amma dağda fərq olur. Yumrulayır və qurudurlar. Xəmir yumrulayıb qurudurlarsa, bu qurut... Necə? Qurut adı var. Qurut adı var. Kimin adı var qurut? O, həmin. Aha, həmin. Cavabınız? Qurut deyək. Qurut? Elə şübhə ilə, elə inamsız cavab verirsiniz ki, ya dəqiq cavab verirsiniz, ya da deyirsiniz mənim, ya da cavab vermişsiniz ümumiyyətlə. Cavabınız? Qurut. Köməyiniz yoxdur. Xəngəl sevirsiniz? Yeyirik. Yeyirik. Hə. Bax, xəngəlin üstünə bəzi bölgələrdə, bax, bu, deməli, qurutdan hazırlanmış, Duru şəkildə olur və onu xəngəlin üstünə, üzərinə əlavə edirlər və yeyirlər.
Bu qurutdur. Bəli. Səma xanım, təbrik edirəm sizi. Siz finaldasınız. Buyurun. Finalda sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz isə keçid alırıq axırıncı seçim turumuza. O, 1900-cü ilin oktyabrında Zəngəzur mahalının indiki Qubadlı rayonunun Əyin kəndində anadan olmuşdu. Onun məşhur əsərlərindən biri Şamo əsəridir. Şamo əsəridir. 1960-cı ildə Azərbaycanın xalq yazıçısı, 75-ci ildən sosialist əməyi qəhrəmanı adını almış bu yazıçı kimdir? Vaxt getdi. Ramin Ağayev. Ramin, buyurun. Cavabım Süleyman Rəhimov. Süleyman Rəhimov deyirsiniz və bu həqiqətən də Süleyman Rəhimovdur, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Ramin Ağayevdir. Ramin, buyurun. Ramin, xoş gördük. Çox sağ olun. Necəsiz? Sağ olun. Sizə uğurlar. Çox sağ olun. Və buyurun, özünüzü təqdim edin. Ağayev Ramin, 2001-ci ildə Sumqayıt şəhərində anadan olmuşam. Qubadlı rayonu Dəmirçilər kənd tam orta məktəbində oxuyuram. 11-ci sinifdə. 11-ci sinifdə? Bə. Yəni, bu qədər. Bə. Hobbiniz, maraqlarınız yoxdur. Bə. Olan şeydir. Ramin, sizə bir də uğurlar arzulayırıq və bizim 5 mövzumuz var. Bildiyiniz kimi oyun turumuzda onlardan birini indi seçməliyik. Buyurun. Coğrafiya. Coğrafiya. Ramin coğrafiyanı seçdi. Biz Ramindən coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Qonaq kənd, Pirəbədil, Çiçi kimi kəndlərdə hansı sənət növü inkişaf etmişdi? Vaxt keçsin. Vaxt getdi. Buyurun. Köməkdən istifadə etmək. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun. Qubadlı şəhər Üçsəli tam orta məktəbinin 9-10 sinif şagirdi Kazımlı Aytaç. Mənim fikrimcə xalçaçılıq. Aytaç deyir ki, bu xalçaçılıqdır. Bəli, qəbul edir. Qəbul edirsiniz. Biz də qəbul elədik. Bu xalçaçılıqdır, bəli. Növbəti sual. Hansı dağ sisteminin şimal yamacı faydalı qazıntılarla zəngin olduğu üçün Azərbaycanın Uralı adlandırılır? Vaxt geçsin, vaxt. Geçsin. Vaxt getdi. Kiçik Qafqaz dağları. Saxlayaq vaxtı. Saxladıq, buyurun. Məncə Kiçik Qafqaz dağlarıdır. Kiçik Qafqaz dağları, düzdür. Və üçüncü sual. Ağzı bir çala gölü hansı fiziki coğrafi rayonunda yerləşir? Vaxt getdi. Fiziki, coğrafi. Buyurun, Ramin. Samur Dəvəçi fiziki coğrafi rayonudur. Samur Dəvəçi deyirsiniz. Bə. Samur Dəvəçi, Şabran, düzdür. Belə, coğrafiya bitdi, növbəti mövzuya keçməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Ramin tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. 18-ci əsrin 50-ci illərində Carbalakan cəmaatlığının asılı vəziyyətə düşdüyü xanlıq hansıdır? Şəki xanlığı. Şəki xanlığı. Bəli. Düzdür, Şəki xanlığıdır. Növbəti sual. 15-ci əsrdə Avropa ölkələri ilə ən geniş əlaqələr yaratmış Azərbaycan dövləti hansıdır?
Ağ qoyunlu dövlət. Ağ qoyunlu. Düzdür. Və üçüncü sual tarixdən. Bu döyüş Ağqoyunlularla Osmanlılar arasında 1461-ci ildə baş vermişdi. Ağqoyunlular Osmanlı qoşununa ciddi zərbə vursalar da Uzun Həsən Osmanlılarla sülh bağladı. Bu hansı döyüş idi? Vaxt getdi. Və bu hansı döyüş idi? Köməkdən istifadə edir. Köməkdən istifadə edirsiniz. Kim? Oxan. Qubadlı rayon Hafiz Quliyev adına Saytımas Məktəb Liseyi Əhədova Nuriyə 10-cu sinif şagirdi. Mənim fikrimcə bu, Qoylu Hisar döyüşüdür. Qoylu Hisar döyüşü. Belə bir versiya söylənildi. Qəbul edir. Qəbul edirsiniz. Bu döyüş... Xanıma təşəkkürlər. Qoylu Hisar döyüşü idi. Bəli. Tarix və etnografiya mövzusu bitdi, köməklər də bitdi və qarşıda 3 sual və 1 mövzu gözləyir bizi. Buyurun. Dil ədəbiyyat. Dil və ədəbiyyat. Ramin dil və ədəbiyyatı seçdi. Biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Yanıqlı ahından hava susadı, axdı, göz yaşları yeri suladı. Bu nümunədə bədii ifadə vasitələrindən hansı işlənmişdi? Vaxt getdi. Yanıqlı ahından hava susadı, Bu nümunədə bədii ifadə vasitələrindən hansı işlənmişdir? Buyurun. Buyurun. Məncə, metafora. Metafora? Hə. Metafora. Aha. Köməkləriniz yoxdur, sizə kömək təklif edeyim. Ona görə qəbul edeyim cavabınızı. Bə. Qəbul etdim. Metafora deyirsiniz. Metafora nədir? Mən ikinci ixtisas qrupuna hazırlaşdırma görə ədəbiyyatla o qədər də maraqlıdır. Cavabınızı belə qəbul edeyim. Bəli. Etdim. Sizcə göz yaşları yeri sulaya bilər? Xeyr. Xeyr, sulaya bilməz. Deməli, burada şişirdilmiş formada verilib mübaliğədən istifadə olunmuşdur. Təəssüf. Ramin, uğurlar sizə. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə 3 finalçımızla biz keçid alırıq. Final turumuza beləliklə final. Əziz tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında 3 intellektualımız, 3 finalçımız var. Səma Qasımova, Məhəmmədəli Allahverdiyev və Sona Balakişiyeva. Hörmətli finalçılarımız, finala gəlib çatmağınız münasibəti ilə sizi ürəkdən təbrik edirik və hər birinizə uğurlar arzulayırıq. Final turumuzun qaydaları isə belədir. Mən final sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm və zil səsindən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab verəcək. Yəni, seçim turumuzun qaydaları ilə demək olar ki, eynidir. Səhv cavab verilsə, oyun final turu 2 nəfər arasında davam etdiriləcək və yenə səhv cavab verilsə, biz sonuncu iştirakçımızdan cavab istəyəcəyik. Hazırsınızsa, final sualı. Final sualı görüntülü sualdır. Gəlin izləyək. Nə olur, babana? Fantomas! Nənə? Fantomas! Kim sənin kişi bu? Alik!
İzlediğiniz kısa ve komik fragment rejissor Arif Babayev'in kuruluş verdiği bir filmdendi. Gənclər haqqında olan bu filmdə şəxsiyyətin formalaşmasından, həyata yenicə atılan gəncin çətinliklərlə, həyatdakı mənəvi təzadlarla qarşılaşmasından, gənc yaşlarından əsl insan, prinsipial, məsuliyyətli vətəndaş olmağın zəruriliyindən danışılır. Bu gözəl filmimiz nə? Bu gözəl filmimiz hansıdır? Vaxt getdi. Səma Qasımova. Səma xanım. Mənim fikrimcə bu uşaqlığın son gecəsi filmi. Uşaqlığın son gecəsi filmi deyirsiniz. Hı-hı. Baxmısınız o filmə? Baxmısınız hətta. Siz necə düşünürsünüz mənim belə? Mikrofona zəhmət olmasa. Mən başqa bir versiyam var. Hansı? Əzablı yollar kimi fikirləşir. Əzablı yollar. Bəs, bəs Sona xanım? Səma düzgün cavabı dedi, uşaqlığın son gecəsi filmidir. Mən də baxmışam. Uşaqlığın son gecəsi. Nə deyim? Məhəmməd Əli, Əzablı yollarla filmi deyil. Sona xanım da uşaqlığın son gecəsi deyəcəkdi. Amma Səma xanım sizdən aşağı sinifdə olsa da sizdən daha çevik oldu. Və mən intriqanı çox saxlamaq istəmirəm. Doğrudan da Qubadlı təmsilçiləri bugün çox gözəl oyun nümayiş elətdirdilər. Bizi çox sevindirdilər. Arzu edirəm ki, siz həmişə bu cür hazır cavab, bilikli, savadlı olasınız və həmişə biliklərinizi təkmilləşdirəsiniz. Suala gəlincə isə bu film uşaqlığın son gecəsi filmidir. Bəli. Beləliklə, hörmətli tamaşaçılar, bugünkü yarışmamızın qalibi Səma Qasımovadır. Buyurun, Səma xanım. Səma xanım, təbrik edirəm sizi. Təbrik edirəm və sizin hədiyələrinizi böyük məmnuniyyətlə sizə təqdim eləmək istəyirəm. Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının qalibinin diplomu Gənclər və İdman Nazirliyinin diplomudur. Bu isə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi notebookdur. Onu da qeyd edim ki, siz qarşıda sizi yarışmalar gözləyir onluğun oyunu və o yarışmalarda da sizə uğurlar arzulayırıq. Və ürək sözləriniz varsa, yəqin ki var, buyurun, söyləyə bilərsiniz. Mən birinci, ilk növbədə olaraq öz məktəbimə, öz müdiriyyətimizə, Esmer müəllimiyə, öz tarix müəlliməm, ümumiyyətlə bütün müəllimlərimə, tarix müəllimi, Esmer müəllimə, Hicra müəllimə başda olmaqla hamısına təşəkkür edirəm. Mənə dəstək çıxan Xürrəm müəllim, yəni mənə bura gətirən, sonra burada auditoriyamızda olan, ya mənim üzərimdə əziyyət olanlar, ya anama, valideynlərimə... Həyəcanlanmayın, Səma xanım. Siz düz sözlər deyirsiniz. Bizim dərsizə müdürümüz Tərlan müəlliməyə də təşəkkürümü bildirəm. Bu mənim ilk uğurum olduğu üçün. Yəni... Uğurlarınız bol olsun. Təbrik edirik sizi. Səma xanım, həyəcan gözəl hissdir. Amma bu qədər həyəcanlanmayın. Təbrik edirik, biz də şəxsən mən öz adımdan və bizim yaradıcı heyətimiz adından gözəl oyunuza görə dərin təşəkkürümüzü bildiririk. Siz hələ 9-cu sinifdəsiz, 9-cu sinifdə oxuyursunuz, amma məlumatlısınız, savadlısınız, bu o deməkdir ki, düz yoldasınız. Təbrik edirik sizi, çox sağ olun. Buyurun. Yarışmamızın bu günü də belə sona çatdı istəkli tamaşaçılar. Bugün Qubadlı gəncləri bilik meydanımızın qonağı oldular və Azərbaycan haqqında bildiklərini sizinlə paylaşdılar. Maraqlı, həyəcanlı anlar yaşadılar və həmin anları bizə də yaşatdılar. Bugün onlar bölgələri üçün qələbə, özləri üçün xatirələr qazandılar. Əziz gənclər, həmişə qalib olun. Həyatınız gözəl xatirələrlə bol olsun. Belə olarsa, deməli ömür hədəf
yaşanmır deməkdir. Amma həyatınızın əsas məqsədlərindən biri də vətənimizi tanımaq və tanıtmaq olsun. Azərbaycanımızı tanıyaq və tanıdaq, əziz azərbaycanlılar. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik.